Hərbi qulluqçumuz həlak oldu, Azərbaycan ordusunun hərbi qulluqçusu həlak olub. Bu barədə AXAR Azər Müdafiə Nazirliyindən bildirilib. Azərbaycan ordusunun müddətli həqiqi hərbi xidmət hərbi qulluqçusu əsgər Məmmədli Cavidan Abdüləziz oğlunun silahla davranış qaydalarının kobud şəkildə pozulması nəticəsində həlak olması faktını təsdiq edirik. Faktla bağlı cinayət işi başlanılıb, araşdırma aparılır məlumatda bildirilib.